videoya keçməzdən əvvəl kanala abone olub videonu bəyənməyi sizdən xahiş edirik. Diqqətiniz üçün təşəkkürlər. Əhalinin 80%-nin vaksinlənməsi hədəflənir. Oxu24.com sferi azı istinadən xəbər verir ki, bunu Anadolu Agentliyinə müsahibəsi zamanı Təbib İdarə Heyətinin sədri Ramin Bayramı söyləyib. O qeyd edib ki, Azərbaycan keçmiş Sovet Respublikaları arasında vaksinasiya prosesini erkən başlayan ölkələrdən biridir və 18 yanvarda başlayan vaksinasiya uğurla həyata keçirilir. Vaksinasiya prosesinin Bakının bütün poliklinikalarında və bölgələrdə 90 nöqtədə həyata keçirildiyini bildirən Bayramlı indiyə qədər 800 min doza peyvənd tətbiq edildiyini söyləyib. Bu proses çox sürətlə davam edir və rəqəmsal şəkildə idarə olunur. Ölkəmiz ən uğurlu vaksinasiya həyata keçirən ölkələrdən biridir. Hədəfimiz ölkə əhalisinin 80%-ni peyvənd etməkdir. 8 milyon insanın peyvənd edilməsi üçün 16 milyon doza peyvənd üçün razılaşmalar əldə olunub. Bu epidemiyaya son qoymaq üçün əhəmiyyətli bir rəqəmdir. Düşünürük ki, yay aylarına qədər vaksinasiyanı uğurla başa çatdıracağıq. Təhsil Nazirliyinin ötən gün aprelin 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunda distant təhsilə keçmə ilə bağlı qərarı məktəbdən kənar təhsil müəssisələrinə də aiddir. Qeyd edək ki, məktəbdən kənar təhsil müəssisələrinə uşaq gənclər idman şahmat məktəbləri və uşaq gənclər inkişaf mərkəzləri daxildir. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.